Əsl adı əvvəllər Anar olan, sonradan dəyişdirilərək Orxan qoyulan 33 yaşlı gənc bizimləsəndə acı talihi ilə bağlı tükürpədici açıqlamalar edib. Milli Az xəbər verir ki, Orxan verilişə doğma anasını axtarmaq üçün çıxıb. O, illər öncə atasının qaynatasına zəng edərək qızının öldüyünü, cənazəsini aparmaq üçün evinə çağırdığını bildirib. Bu xəbərdən Gülqızın ata evində hər kəs yeni ailə qurmuş gənc qadının ölüm xəbərindən şoka düşüb. Gülqızın cənazəsi ata evinə gətirilməmişdən öncə onun üçün yas çadırı qurulub. Ata qızının ardınca gedəndə Gülqızın sağ olduğunu görüb. Ailə Bakıda yas üçün qurulan çadırda sevinclərindən toy edib. Orxanın anası ilə bağlı digər xatirələri, studiyakları kövrəldib. Yadıma gəlir, mən uşaq vaxtı Parnikdə quyuya düşmüşdüm. Anam mənə görə özünü o quyuya atmışdı. Hər halda məni istəməsəydi, özünü ora atmazdı. Zəhmətkeş qadın idi. Evdə semiçka qovurub satırdı. Babamın 3 otağı var idi. Ən axırıncı otağı bizə vermişdi. Orada artıq nə olub, nə mübahisə, nə söz-söhbət olub bilmirəm. Ondan sonra məni gətirib əmim arvadına verdiyi yadımdadır. Ondan sonra anam yox olub. Anamın ad soyadı Rızayev, Gülqız gedir. Bu ata soyadıdır. Atasının adı Rızadır. Atamın soyadı isə Novruzovdur.